Salam dəyərli dostlar, hər vaxtınız xeyir. Xoş gördük sizi. Bugün sizlərlə son keçirilən 3 may tarixində səhər növbəsində təşkil olunmuş BA və BB üzrə keçirilən qəbul suallarının izahı ilə tanış olacaqsınız. Videonu izləyənlər və hal-hazırda dərsə qoşulan hər kəs videonu bəyənin, kanalımıza da abunə olun ki, siz də növbəti qəbul sualları ilə tam olaraq tanış ola biləsiniz və hamıdan əvvəl xəbəriniz olsun. Qeyd edim ki, bu sual tiplərinin əksəriyyətini hal-hazırda sizə ekranda göstərirəm. Bu suallardan ibarət sınaq da təşkil etmişdik və bu sualları sınaqlara da əlavə eləmişdim. Və hal-hazırda sınağın sual hissəsinin cavabları da buradadır. Əgər sualları işləmək istəsəniz də, əziz dostlar, cavab hissəsini belə böyütdüm. Qeyd eləyə bilərsiniz yoxlamaqdan ötəri. İndi isə istəyirəm ki, həmin o maraqlı bir-birindən gözəl sualları. Qeyd edeyim ki, ilk olaraq bizi qarşılayan belə sağ perimetr mövzusu ilə bağlı olan bir sualdır. Əvvəla qeyd edeyim ki, bu kimi suallar qəbula düşdüyü zaman biraz bizə çətinlik yarada bilir. O da niyə? Çünki biz bir çox şeyi düsturun əzbərdən bilmirik. O da bunlardan nədir? S bərabərdir PD kvadratı, yəni verilən dairənin ümumi sahəsinin düsturudur. Dostlar, mərkəzdən kənara qədər olan məsafəyə biz radius deyirik. Və bunun radiusu 6 olduğuna görə diametri isə bir kənardan digər kənara qədər olan məsafədir. Yəni diametri 12-dir. Düstur tək S bərabərdir. PD kvadratı böl 4 deyil. Həmçinin PR kvadratı ilə demək olar. Radius 6-dır. 6 ilə gəlin, yəni bax bu ümumi çevrənin sahəsini tapaq. Pi vurulsun 6-nın kvadratı, o da bərabərdir 36 pi-yə. Yaxşı, indi mən bunu yazdım. Neyniyim? Bu gördüyünüz hissə, bax bu hissə dostlar. Bu bizdə həmin o verilən dairənin 1/4 hissəsidir. İndi buranı taparam, bu ümumi hissəni. 36-nı bölərəm 4-ə. 36 pi-ni. Bərabərdir 9 pi. Tapdım ki, bu bunun ümumi sahəsidir. 9 pi-dən də nəyə çıxa bilərəm ki, rəngli fiquru tapım? Düzbucaqlı şübhəcaq. Düzbucaqlı şübhəcağın sahəsi nəyə bərabərdir? S bərabərdir katetləri. Asilinin yarısı 6 vur 6 böl 2. Bərabərdir 18. Ümumidə 9 pi-dən çıxaram 18-i və taparam bu rəngli sahəni. Bu deyilir Y variantı. Daha sonra keçdirirəm ikinci suala. İkinci sual da asan bir sual. Hər dəfəsində 45 dərəcə sadə qərb istiqamətində dönür. 1-də, 2-də, 3-də. İndi olmalıdır, bax burada 4-də. E variantı. Növbəti üçüncü tip sual. Bu sual tipləri ilə mən özüm ilk dəfə qəbullarda 2021-ci ildə iştirak edəndə əsasən bunu A növü üzrə keçirilən imtahanda qəbullarda görürdük. Daha sonra BB-də bu kimi verbal test tapşırığına rastlaşdıq. Yəni demək istəyirəm ki, misalda bu kimi suallar rastlaşdı. Yəni bunda bu qanunverici sual deyil. Bu sırf məntiqə aid olan bir detaldır və belə suallar hətta iş prosesi ilə bağlı da baş verə bilən sual tipləri var ki, düzdür, kənardan baxanda asan görsənə bilər. Çətin də deyil, açığı. Amma yazdığınız zaman diqqətli olun. İndi yazıb. Peşə etikası. Dövlət davranışlarının müəyyən bu normalara əməl olunmaması intisam tədbirlərinin görülməsinə səbəb olan haldır. Növbəti dördüncü sual. Ardıcıllıqla bağlıdır. Qeyd edelim ki, bu imtahanda da biz ardıcıllığın iki tipinin ikisində rastlaşmışdıq. Həm ardıcıllığın bərpa olunması, həm də analoji ardıcıllıq. İntervallı ardıcıllıqdır 1, 4, 10, 22 sual. Plus 3, plus 6, plus 12, plus 3, 2 dəfə arta gedir 24. Və 24-sə avtomatik olaraq dostlar 22-nin üstünə bölük 46. Elə əvvəli 46 ilə gələn bir dənə ad. Amma o birisini də bilmək istəyirsinizsə 3, 4, 6, 10 və sual. Plus 1, plus 2, plus 4. Baxıram ki 1, 2, 4. Onda bu avtomatik olur 8. 2 dəfə artır 18. Qeyd edirəm 5-ci sualla bağlı. Bu da ardıcıllığın digər versiyasıdır. Analoji ardıcıllıqdır. Dərsdə həmişə tələbələr soruşur, düzdür, şərtdə yazır. Deyir müəllim, imtahanda onu nətər soruşur? Bax, deyir dostlar, soruşduğu budur. Baxın, 1 ilə 2, 3 ilə 4. Və yaxud da ki, çox nadir hallarda da olsa biz testin başqa forması rastlaşa bilərik. Onda da narahat olmayın. İmtahanda özü yazır. Burada bölüb 3-ə üstünə gəlir biri. Bölüb 3-ə üstünə gəlir biri, bölüb 3-ə. Yuxarıda bölü 3 plus 1-dir.
Aşağıda isə plus 1 bölü 3. Plus 1 bölü 3 və plus 1. Dəyişən burada nədir? İşarələr dəyişməyib, ədədlər çarpaz yerin. Onda mən bu misalı tapmaq üçün aşağıda nə tapsam çarpaz yerini dəyişib yazıram aşağıya. Plus 2 bölü 2. Plus 2 bölü 2 və plus 2. Onda yuxarı olur bizdə plus 2 bölü 2. Çarpaz yerini dəyişirəm o zaman. Bura məndə olmuş olur. Bölü 2 plus 2. Bunu da təbii ki variantlardan yoxlayıram. D variantına baxsanız, elə bizim doğru variantımız oradadır. Plus 2, daha doğrusu bölü 2 plus 2. Bölü 2 plus 2 və bölü 2. D variantı. Bu gün sınaq təşkil eləmişdim. İndi bilirəm hal-hazırda bunu izləyən dostlarımızdan varsa, burada 6 əvəzinə 3 yazılmışdı. Orada bir texnik səhvlik getmişdi. İstədim onu da düzəldim dostlar. Əgər kimdəsə burada da 3 hərfi yazılmışdısa, orada bir mexaniki səhvlik idi. Keçirik digər hissəyə. 6-cı sual. Artıq demək olar ki, bizim tələbələrimiz yanvardan bəri bu sualı əzbərləyiblər, çiynəyiblər. Hətta bunun üçün mən əlavə bir dərs belə təşkil edib bir 10 dənə qəbul sual düzəltib, qəbul sual əsasında sual da tərtib etmişəm. Bu sualda əziz dostlar, sualın tipi iki tipdə olur və bizim ən çox rastlaşdığımız budur, digər. Yazıram 1, 2, 3, 4, 5, 6 və 7. Burada 7 qrup var, qadın var, uşaq var, kişi var. Bu sual ilk dəfə qəbula düşüb 2022-ci ilin iyun ayında B növ üzrə keçirilən qəbulda. Artıq uzun müddətdir ki, qəbullara düşür. Növbəti imtahan da qəbulda düşə biləcək suallardan biri bu ola bilər. Çünki tələbələrin 90%-i bu sualı səhv yazır. Qadının sayı X olsun, uşağın sayı Y, kişinin sayı da Z. Sadəcə olaraq dostlar, digər söz yazılıbdırsa, həmişə 7 qrup yoxdur, bir qrup aşağısını götürün, 6 qrup. Nə demək istəyir? Hər qrupdakı qadın sayı, yəni X bərabərdir. Digər qrupdakı uşaqların nəyinə? Sayına. Uşaqların sayı nə qədərdir? Y. Digər deyirsə, onda Y bərabərdir. Yəni 6Y-ə. Bir qrupu çıxıram. Yəni öz qrupundan başqa yerdə qalan digər qrupdakı uşaqların cəminə bərabər. Deyir, hər qrupdakı uşaqların sayı Y. Digər qrupdakı nələrlə bərabərdir? Kişilərin saylarının cəminə. Bir qrupu çıx, yerdə neçə qrup qalıb? 6. Eləyir 6Z. Qadını tapmışam, uşağı tapmışam. Kim qalıb bir dənə? Kişi. Kişini də yazdıq Z. İndi bu Y-i gətirib burada əvəzləyirəm. Niyə əvəzləyirəm? Bütün hamısını istəyirəm kişi ilə ifadə edeyim. 6-nı da vururam 6Z-ə, bərabərdir 36Z. Yəni bir qrupda qadın kişidən 36 dəfə çoxdur. Uşaq kişidən 6 dəfə, kişi isə Z-dir. 36Z, 6Z və Z-i toplayıram. Hamısı bir yerdə eləyir. 43Z. Yəni bu qrupda, bir qrupda 43-ün vuruqları var. 43Z-dir. Yazaq da bura 43. 43-ü bir vuraram 1-ə, eləyir 43. 43-ü 2-yə vursam, eləyir 86. 43-ü 3-ə vursam 129. 43-ü 4-ə vursam 172. Bu da deyir 170-dən kiçik. Cüt ədəd. Hansı qalıb bir dənə? 86. D variantı. Digər söhbət olan da olduğu kimdir. Və yaxud da ki, əgər belə deyim, indi bəzən çətin çəkir, uşaq bunu anlamır. Bura qədər mən misalı ən ideal formada izah elədim sizə. Niyə bunu belə yazdım? Əgər bilmirsənsə, başa düşmürsənsə, ola bilər də izaha da baxmısan. Bundan əvvəl də siz mənim digər videolarımı izləmisiniz, digər sınaqları işləmisiniz. Anlamırsınızsa, 7 deməyin. 7-dən birini çıxın, neçə qalır 6. Yaz 6-nın kvadratı üstə gələk, 6 üstə gələk 1. Bu üsul digər yazılan bütün testlərin hamısında ödəyir. Yəni, bir vahid çıx, kvadrat elə, üstünə gəl və ən sonda özünə 1 gəl. Bu metod hamısında ödəyəcəkdir. Məsələn, burada deməsəydi əgər 7. Desəydi 8 qrup var. 8-dən birinci çıx, 7-nin kvadratı üstə gələk 7, üstə gələk 1. O da bərabərdə 57. Yəni 57-nin vuruqlarını tapacaqsın. Daha sonrasında gəlirəm 7-ci suala. Tərəzidir. Hər imtahan qəbulda 1,
Sual formasında mütləq qaydada bizdə olan test tapşırığıdır. Bəs yaxşı, nədən başlayayım? Hara başlayayım, necə başlayayım? Bax dostlar, onsuz da mənə verirəm misalda bunları altada toplasaq, ixtisarı getməsi üçün deyirəm. Soldan 2 kvadrat gedər, sağdan 2 kvadrat. Soldan bir üçbucaq, bir dairə, sağdan bir üçbucaq, bir dairə. Onda burada qalır üçbucaq, bir kvadrat, üçbucaq bərabərdir. Bir kvadrat, bir dairə. Bu üçbucağın yerinə bir kvadrat, bir dairəni yazın. Solda da kvadrat olduğuna görə hələ tarazda deyil. O kvadratı sağda yazmalıyam ki, tarazı neynəsin, ödənsin. D variantı. Düzdür, biz bu kimi testləri demişik, dostlar, əvəz etmə də eləmək lazım. Amma əvəz etmə görürsən yoxdur misalda. Yəni nəyisə neyinisə əvəz edə bilmirsən. Ya alt-alta topla, ya da çarpaz. Gəlirəm növbəti suala. Dünyanın ən gözəl sualı. Deyir, bir sözün sonu digər sözün əvvəli. Bu əziz dostlar, təm, şin, B variantında. Bir sözün sonu, kinayə, bir sözün əvvəlidir. Mətn təhlili. Mən bundan əvvəlki dərsliklərdə də, videolarda da dəfələrlə qeyd edirəm. Mətn təhlili ilə bağlı biz imtahanda bir neçə sual tipi görə bilirik və görməkdə də davam edirik. Bəs yaxşı, mən nə edim? Neyniyim ki, müəllim bunları rahat yazım? Birincisi dostlar, verilənləri yazın və məsələn, burada 4 nəfər adam var, 4 dənə ixtisas var və kurslar var. Üçüncü kurs, dördüncü kurs, ikinci kurs. 3 parametrli misal olduğu üçün 2 parametri bir-birindən kəsişdirin. Vidadi, Əli, Bəhram və Səbri. Biz bunu zabitlər məsələsindən bilirik. Sonra nə yazıb? Bir onların peşələri var. İqtisadiyyat, kimya, fizika və riyaziyyat. Mən də biraz yazdım bunları. Həm burada peşələrin qabağına 1, 2, 3, 4 yazacağım. Daha doğrusu, deyir ikisi üçüncü kurs, dördüncü kurs, ikinci kurs. Üçüncü kurs, dördüncü kurs, ikinci kurs. 3, 4, 2. 3, 4, 2. Və həmin prosesi bunların dostlar sütununda da yazıram. Yəni 3, 4, 2. 3, 4, 2. 3, 4, 2. 3, 4, 2. Hətta ola bilər ki, misalı, heç bunu da yazmaq olmaz. Misalı sona qədər oxusaydınız, işsizin üstünə qədər də qaranlıq qalmayacaqdı. Deyir, kimya ixtisası və təhsilat üçüncü kursda deyil. Demək, kimyada oxuyan dostlar 3-də deyil. Ya 4-dədir, ya da neçədə? 2-də. Ümumiyyətlə, C bəndi gedir. Niyə? Kimya yazıb 3. Sonra deyir ki, ikinci kursda oxuyan nə fizika, nə də kimya ixtisasları üzrə təhsil alır. İkinci kursda oxuyan isə nə fizika, nə də kimya. Kimya neçənci kursdur? 4. Yəni burada baxın görün 4-ü başqa yerə verib. Y bəndi gedir. 4-cü kursa yazıb iqtisadiyyat. 4 bir dənə olduğu üçün yazıram ha bu arada. 4 də getdiyinə görə fikir verin. Onda məndə fizikaya qalır 3. 4 getdiyinə görə. İndi ilkindən riyaziyyatdan biri. Fizika avtomatik 3-cü kurs. Amma baxa görə fizikaya başqa yerdə nəsə yad. Yəni dedim ki, variantlarla işləməyə, sizə kömək eləməyə çalışıram. Yaxşı, tutalım yazdım. Sonra nə yazır? Deyir, Səbuhi iqtisadiyyat ixtisası ilə təhsil alınır. Deməli, Səbuhi iqtisadiyyat oxumur. Bəhrəm də 3-cü kursda oxumur. Bəhrəm də 3-də oxumursa, demək, Bəhrəm fizikada oxumur. Çünki niyə? Fizikada oxuyan 3-dür. Görün Bəhrəmə. Hardasa bir yerdə fizika yazıb. Yox. Vidadi isə 3-cü kursda oxuyanlar, Vidadi və 3-cü kursda riyaziyyat ixtisası təhsil almırlar. Demək, nə 3-cü kursda oxuyan riyaziyyat deyil. Baxın, onda 3-cü kursda oxuyan riyaziyyat deyilsə, 2-ci kursda oxuyandır riyaziyyat. O birisi 3-cü kursda tapdım iqtisadiyyat. A gedir iqtisadiyyata 2, B gedir iqtisadiyyata 2 yazıb. Qalmışam bir dənə A-la D-də. İndi məsələ nədir? Əlinin kimyası yoxsa iqtisadiyyatçı olduğunu bilmək istəyirsinizsə, bu misalı bura qədər yazmışam artıq. Hə, buradan da o tərəfə Bəhrəm də 3-cü kursda oxumur deyə, Bəhrəmin peşəsindən biri də mən artıq 3-cü kursu tapmışam, iqtisadiyyat.
olmadığına görə dostlar, bəhram iqtisadiyyat da ola bilməz. B bəndə gedir. Bir dənə qalır D. Düzdür, indi mən misalı sona qədər eləsəydim, vid və s. misal tapa bilərəm buradan. Sadəcə olaraq yazmıram artıq onları ki, buradan tamamilə aydın olsun sizə. Misalın artıq variantlardan çıxdı. Rahat test idi, çətin deyil. 10-cu sual isə ondan da rahat. Köhnə qəbul suallarından biridir. Misalda avtomobilləri yazıb. A, B, C, D, E. Hər biri bir avtomobili var. Üç qara, ikisi qırmızı, bir ağ rəngdir. Və verilənləri yazıram. A, B, C, D, E və F. Bu sual mənə 2025-ci ilin fevralında düşən İngilis dili, fransız dili, o misala oxşuyur. Düzdür, o deyil, amma ona oxşuyur. Yəni, müxtəlif dilləri verir orada da. Burada rəngləri verir. Üç dənə qara var. İki dənə qırmızı var. Bir dənə də ağ var. Ah. İndi deyir ki, B və C-nin avtomobilləri eyni rəngdir. Demək, B ilə C heç vaxt ağ ola bilməz. A, B ilə C eynidir. F və Y-nin avtomobilləri müxtəlif rəngdir. Baxın, burada yazıram mı? Burada yazıram E. A-nın avtomobili qaradır. A-nın avtomobili qaradırsa və deyir B-nin avtomobili qaradırsa, B-ni də yazır. Onda C də dostlar avtomatik nədir? Qaradır. Onda artıq 3 nəfər burada ola bilməz. D-dən bax, Y və F də müxtəlifdirsə, Y ilə F heç birisi qırmızı yaza bilmərəm. Onda Y-dən F-dən biri qırmızı, biri nədir? Ağ. Ona görə D-yə mütləq nə qalır? Qırmızı. Bir burada təsadüfən var. C bəndənə baxın. D-nin avtomobili qırmızıdır. Mütləq doğrunu soruşur ha. A və C müxtəlif rənglərdir. Xeyr, səhvdir. D və Y müxtəlif eyni rənglərdir. Eyni də ola bilərlər, müxtəlifdir. F-in avtomobili ağ. Ola da bilər, olmaya da bilər. Sonra gəlirəm 11-ci testə. Nə gözəl sualdır bu görəsən. Dostlar, belə böyük rəqəm ədədlər verib, ortada kiçik ədəd yazıbdırsa, qorxmayın. Misal çox böyük ehtimal rəqəm cəmiyyət rəqəmlərlə bağlanan bir prosesdir. Hə, görəsən neyniyib? 7-nin 4-ü biri toplayıb, bu 11-dir. Düzdürmü 12. 1-i 2 üçündə topu da 6. 12-dən çıxıb 6-nı 6. Aa, doğrudan ne? Onda mən neyniyim? Yoxsa dostlar, özü barədə belə bir şey deyim. Baxın, 7, 8, 9. Buraya eləyir 24. Burada eləyir 21. 18. Yəni, sağdakından solu çıxıb, ha? Ona diqqət etmək lazımdır. Görsən, mənfi işarəsini boş yere yazmayayım. Düzdür, bu ikisi də 15-dir, burada 15-dir. 15-dən 15 çıxsan qalır 0. Yadda saxlayın, imtahanda, misalda həll eləyə bilmirsinizsə. Bəzən məndən ən çox sorusulan nədir? Tələbələrin. Ya testi yolunu öyrənməkdən başqa hər şeyə əl atırlar. Bu da nədir? Fikirləşir ki, mən burada nə ata bilərəm? Yadda saxlayın. Bir misalın, əgər verilən variantların içərisində bizdə 0 varsa və digər kiçik ədədlər yoxdursa, misalın 95% cavabı 0 ola bilər. Böyük ehtimalla. Yəni atanda çalışın ki, dostlar, 0 atasınız. Musson küləyin bir növüdür. Şampinyon da ki, göbələkdir. Sonra 13-cü sual. Belə test tipi ilə biz çoxdan da rastlaşmırdıq bloklarla bağlı. Necə yəni bloklar? Bu testlər eləməyin əsas 3 yolu var. Sətir, sütun və bu gördüyünüz kiçik bloklar. 7-ni vurub 3-ə 21. 2-ni vurub 6-ya 12. 8-i vurub 2-yə 16. 3-ü də vurub 6-ya 18. Videonu bura qədər izləmişsinizsə və əziz dostlar, hal-hazırda dərsə yeni qoşulan dostlarımız da varsa, videonu bəyənin, kanala abunə olun ki, siz də bunun kimi maraqlı qəbul suallarının izahını hər zaman bütöv şəkildə və tam olaraq rastlaşasınız. Və kanalda daha tez, ən tez bildirimlərdə siz alasınız. Abunə olun üçün. İndi yaxşı gəlmişəm misala. Bu nədir? Bu dostlar işlə bir balaca səbir tələb eləyir. Oturub tapmaq üçün. Necə tapacağım bu misalı? Baxaq ki, necə tapa bilərik.
Bu deyir dostlar, burada faizlə verib 78 dərəcədir. Bu onun 5də biridir. 360, yəni bu 360 dərəcədir. 360-ın 5də biri 72. Aha. 360-ın 30 faizi 108. 10 faizi 36'dır. 360'ın 60'da 11, 360 bölsəm 66, 11'ə vursam 66. İndi gətirib sağ tərəfdə n bölü 2 yazıb. N bölü 2 nə deməkdir? Yəni 72 bölü 2. Neçə eləyir bizdə? 36. 5 vurulsun el bölünsün 2. Yəni 5 vur 36 bölü 2. Onda bura neçədir bizdə? 90. 3K. K'nı tapmışsın orada. 3 vur 66 bölü 2. Bunlar ixtisar edir. Qalır 99. İndi m-i tapaq. M bölü 2. M hanı məndə 108. 108-də bölsəm 2-yə. Bərabərdir 54. Bunların hamısını toplasam. 189 üstə də gəl 90. 279. Nə qalmır burada? 81. 360-dan da həmin o 279-u çıxırar. Bu sual sizə bir nevi hədiyyədir. Buna tam əmin ola bilərsiniz. Daha sonra keçən imtahan qəbulda olarkən iki həlli olan bu testə baxırıq. Düzdür, indi sizə əsas birinci əlini göstərəcəm. Bununla bağlı mən ilk olaraq video yerləşdirdim ki, niyə misalda həm 8 alına bilər, həm də 1. Misal səhv deyil, sadəcə olaraq misalın 2 cavabı var deyə. Ona görə Dövlət İmtahan Mərkəzi cavabı 8 və 1 yazanları tam olaraq doğru götürmüşdü. Yəni digər variant yazanlar misalın belə yazmışam, elə yazmışam deyirdi. Amma məndən məsləhətləşdilər onlarla uşaq. Mən dedim ki, dostlar, kim ki əgər 8 və 1 yazıbdırsa, yəni 8 yazıbdırsa, o tələbələrin balı qiymətləndirəcək və bu belə də oldu. Yəni düzdür, normal belə olmasa daha yaxşı olardı iki başlı variant. Amma ola bilər Dövlət İmtahan Mərkəzi də kimlər ki 8 yazmışsa onu tam da doğru olaraq götürmüşdü. Bu testdə də cavab nədir? 1'i və 5'i toplayır. 7. Digər bax bu üçünü də toplayır. 3, 5, 0, 8. 8-dən çıxır 7-ni qalıb 1. Yəni 2, 4, 2, 8, 3. Eləyir 13. 4, 4, 6. Eləyir 14. Arasındakı fərq 1. Yəni biz indi burada 6-ın 3'ü, 4'ü və 1'i toplamışıq. Neçə eləyir? 8. İndi nədən 8 çıxsaq 1 qalar. 6-nı, 2-ni və nəyi? 9-u. 9 eləməliyəm buranı. 1 çatışmır ki. 9 olsun. Cavab yeməlidir. Sonra gəlirəm şəklin hissələrini birləşdirməyə. Məsələn, açığı deyim ki, bu sual tapmağın özü bir problemdir. Digər versiyada düşəndə. Burada neyini? Gördüyünüz misal gətirib çəkirəm bura. Bu üçbucaq bura aiddir. 1, 2. Bu bunun sol tərəfinə aiddir. Bu da bunun sağ tərəfinə. Doğru variant C bəndi. İmtahanda onda əvvəl tələbələrə deyirdik. Deyirdik nə var ki, bunu otur fayla çək, kağıza çək, salfetkaya çək, üst-üstə qoy. İndi imtahanlar elektron formada olduğu üçün biraz çətinlik olur. Gəlirəm 17-ci suala. Bu sual tipini 2024-cü ildə mart ayından sonra izah elədim və növbəti aprel və iyun aylarında qəbula düşdü. Düzdür, sual tipi Dövlət İmtahan Mərkəzinin öz kitabında olan 2021-ci ilin nəşrində mövcuddur. Sadəcə bəzi sual tiplər olur ki, analiz eləmək lazımdır ki, hansı sual tipləri nə zamansa qəbula düşə bilər. Və bu da o tip suallardan biridir. Ki, artıq 2 ildən çoxdur ki, bizim qəbulların içərisindədir. Növbəti illərdə də ola bilərmi? Niyə də yox? Dostlar, bu gördüyünüz hissə 4. 2-nin kvadratıdır. Bura yadda saxlayın. Bura ədədin qüvvətidir, mərtəbəsi. Məsələn, birinci mərtəbə 1 deməkdir, 2, 2 deməkdir, 3, 3 deməkdir. İşarənin özü isə ədədi göstərir. Bu nədir? Demək, verilən test tapşırığında bizim edəcəyimiz əsas məsələ. Gəlirəm. Bu 2-nin nə idi? Kvadrat. 27 üçün nə idi? Kubu. 4 üstü 4, 5 üstü 5. Bu nümunədir.
Nümunəyə baxmaya bilərsiniz. Aşağı hissədə mən artıq şairlərin nə olduğunu bilirəm. Bura məndə 4 üstü nədir? 4. 4 üstü 4 bölünsün. Bu neçədir? Plus 2 deməkdir. Mərtəbə də onun qüvvəti 2-nin kubu. Çıxılsın. 4 üstü 5 bölə 4 üstü 3. Sol tərəf eləyir 32. Sağ tərəfdə eləyir 16. Arasındakı fərq 16. Mən buradan 16-nı tapıb çıxartmalıyım. Hə, görə indi hardan tapıb çıxardım. Neçəyə bəndinə baxın. Bu 4-ün kubudur. Bölünsün 2 üstü 2-dir. Eləyir 16. Bu misalda əsas məsələ tələbələri yoran cavabı tapmaqdır. Bundan əvvəlki dərslərdə də həmişə tələbələrə bunu keçəndə ən çox gələndikləri şey misalın həlli deyil. Hamı demək olar ki, 90% tələbə misalın həllini bilir. Ən çox yorulduqları isə, hətta səhv yazdıqları isə cavabı taparkəndir. Sonra gəlir 18-ci suala. Mən bu sual tipini düz 6 il bundan əvvəl izah eləmişəm. Hamısı kanalda var. Elə köhrə kanal hissəsinə daxil olun orada YouTube'da. Köhnə videolar hissəsinə baxın. Bu da Dimin öz kitabında olan sual nümunəsidir. Sadəcə olaraq 5 ildir deyirəm. Bu sual qəbulda olacaq. Hətta bununla bağlı bir neçə ildir ki, xüsusi videolar yerləşdirirəm. Yarım saatlıq, 40 dəqiqəlıq sınıq xəttin tipləri. Bəli, bu da sınıq xətt mövzusudur. Sadəcə olaraq bizim o keçdiyimiz Bozxana, Ağxana mövzusu deyil. Bu sınıq xəttin digərlərindən fərqi odur ki, bura 2 yazıb. İçəridən 6 dənə xanat. Bax, 1, 2, 3. Biraz yaxınlaşdırım, səliqəli görsənsin. 1, 2, 3, 4, 5, 6. Məsələn, başlayıram 6-dan. Altdan gəlsin 1-ə. Daha doğrusu bu 2-yə getməlidir. Bura birazcık səhvli yox deyəsən. Altdan gəlib tutalım 2-yə. 2-dən gəlir 1-ə. 1-dən gedir 4-ə. Və 4-dən qayıdır 6-ya. Nələr istifadə olunmadı? 3 və 5. Normalda həmişə bura 3 ya 3 ya 5 yazır. Bu 2 o deməkdir ki, yəni ikisində sınmayıb. Fikir verin buradakı misalda. Buradan gəlib əziz dostlar. Məsələn 1, 2, 3, 4. 1, 2, 3, 4, 5 yerdə sınıb. Hansında sınıb? Birində. Yəni aşağıdakı misalda içəridən 1, 2, 3, 4, 5, 6. Məsələn 1-dən gedirəm 6-ya, 6-dan gəlirəm 5-ə, 5-dən təzədən gəlib 1-ə. 3-ündə sınıb, 3-ündə neynəməyib? Sınmıyor. Devalim. Sonra 19-cu sual deformasiya. Mənim ən çox sevdiyim sualdır. Görək nə var burada. Və yazıram bir xətt. Çıxan xəttlərin sayı yazıram. 4, 3, 2, 2, 1. Bu misal şifahi eləmək olardı bu arada. 1, 2, 3 və 4. Onsuz da 1 avtomatik eldir. El olan variantlar getdi. Mənim birləşdiyim 4-ün adı M-dir. M olan variant getdi. Üçlümün adı məndə nədir? K. Heç o birisinə baxmıram. O birisi nədir? Məndə də YK-dırsa, ikinci hissədə K olan bir dənə A bəndidir. Bəs müəllim, bu birisi ikiləri tapmaq olur? Yox. Niyə? Çünki dostlar bilmirik. Hansı N, hansı L. Növbəti sual. Gəldik dünyanın ən gözəl sualına. Cədvəl. Birinci dostlar verilənləri yazırım. Bax. 2A bərabərdir B-yə. A plus C bərabərdir 2B-yə. Sağ tərəfdə də vurmalar yazıb. Yazıb A kvadratı bərabərdir B. BD bərabərdir 28 və AY bərabərdir 3C-yə. Hə, yaxşıdır, tutalım bunları yazmışam. Nə varım? Dostlar, B-ni yerdə gətirib qiymətini qoyalım. Toplamada var ha. Və yaxud da ikisini gətirin burada qoyun yerinə. A kvadratı bərabərdir 2A-ya. A-lar getdi, A bərabərdir 2. İndi A 2-dirsə, 2-ni də 2-yə vuranda B neçədir? 4. B-ni də tapdım 4. İndi B 4-dürsə, D 7-dir. Bir dənə qaldı burada C-ni tapmaq. Əslində C-ni də tapmaq rahat deyil. C-nin qiyməti bərabər deyil C plus 2B-yə.
Yaz burada 2 üstə gələk. C bərabərdir 2 vur 4. C də bərabərdir 6-ya. İndi C-yə 6 desəm, 3-ü 6-ya vursam 18 eləyir. Bəs 2-ni nəyə vursam 18 eləyir. 9-a. Y-m 9, D-m də 7. Toplayıram 16. Sonra gəlirəm bu sağ tərəfdəki suala. Biraz fərqli bir sual tipi də açığı. Bu son keçirilən magistrin qəbulunda da vardı. Məni ən çox sevindirən hal budur ki, artıq magistrda şablon test tapşırıqlarından çıxıb, yenilikçi, daha çox dövlət qulluğu bazasında olan suallardan istifadə olunması bu il həqiqətən bir çox şeylər üzə çıxartdı ki, yəni ki, şablon formada imtahanlara yox, əsasən yenilikçi tip imtahanlara fokuslanmaq lazımdır. Yəni, bu addımına görə Dövlət İmtahan Mərkəzini alqışlayıram ki, artıq o bazanı, yəni standart idi. Əvvəl qəbul suallarını işte gelib 40 dənəsini yazmaq olurdu. Tal magistrda. Amma yenilik gətirəndə artıq bir balaca daha maraqlı olur. Düzdür, tələbələrin işi biraz çətinləşsə də, amma ən azından tələbə də standart şeyləri yox, daha məntiqi, daha düşünməli olan test tapşırıqlarına yönələ bilir. Bu sualda da dostlar, içərisində siz fikir versəniz məndə. 1, 2, 3 dənə pər var. 4 dənə bundan var. Hadi tutalım, belə bir fiqur çək, üçbucaq çək. Fikir versiniz dostlar, 3 dənə boz var. 4 dənə də qara. Yəni belə çıxır ki, 4 dənə qara üçbucağı bildirir, 3 dənə boz ikisi. Və hətta ki, sayılar cəmi bərabərdir. Sayılar cəmi. O da misalda fikir verin dostlar. 1, 2, 3, 4, 5, 6. 6 dənə bu üçbucaqdan var. Amma burada 3 dənə qara var. Demək onda məndə üçbucaq. Ha, burada axı müdəmir axı o qayda. Biz də bildik ki, bunun 5-inə də aid olmalı tapdığım qayda. Məsələn, görürsünüz burada 3 dənə fiqur var. Axı mən bu tapdığım üçbucaq nəyə aiddir? Qarıya. Demək onda baxaq görə burada elədi. Baxın. 1, 2, 3, 4, 5, 6, 7. 7 qara var. 1, 2, 3, 4. 4 dənə qara var. Baxın. 2 dənə də boz. Hamısını da ödəyir. 2 dənə qara var. 2 dənə. Onda bu üçbucaq fiqur var. 4 dənə boz var. 4 dənə. Aiddir ancaq birinciyə. Y variantı. Yaxşı. 22-ci sualda, 22-ci sual isə sizin üçün burada dostlar üst-üstə qoyub ağla qaranı üst-üstə qoyanda qara. Mən də yazmışım. Ha. Qara ilə qaranı üst-üstə qoyanda ağ. Ağla da ağ üst-üstə düşəndə yenə qara. Bu misalda yəni üst-üstə qoysaz dostlar ağla qara mənə verir qaranı. Yuxarı isə qara olmalıdır. C, B, D getdi. Bir də deyir bu sol tərəfə bax, sağ tərəfə baxaram. Qara ilə ağ yenə bura qara olmalıdır. Qaldı bəndə. Gəlirəm 23-cü suala. Dostlar, bu sual açığı artıq bununla neçə imtahanda düşür və magistrin qəbulunda belə vardı. Amma açığı bu imtahandakı sual çox çətindir. Sadə misal oxşayır. Gələk bir oturub nömrələyəsən. 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Buradakı 10. Gələk birinci birləri tapasan. Yəni bir üçbucaqlar 1, 10, 4, 6, 8 və 9. 6 dənə buradadır. Sonra görək burada üçlülərdə 2 dənə üçbucaqdan əmələ gələn var. Məsələn, baxın 4 ilə 3. Bu birlərdir. Yəni bir bura yazalım ki, 1, 2 üçbucaq. 4 ilə 3 var. Görək başqa nəsə var burada? Yox, ikili üçbucaqlardan heç nə yoxdur. Sonra var bizdə üçlülərdən. Üçlülərdən nə var? 9, 7, 10. 9, 7, 10. Sonra var üçlü üçbucaqlardan 10, 7, 9 ya 9, 7, 10 yazmışam. Sonra var 9, 7, 8, 10. Bu dörtlülərdəndir. Daha sonrasında var 4, 3, 5, 6. Sonra var məndə 1, 2, 8.
Altısını tapmışam. Bir, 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 bir. Sonra bu böyüyü var. 405 6 yazmışam onu. Daha sonrasında yenə indi burada mənim əziz dostlar görmədikləri nə ola bilər? Digər onda hissəni axtaraq görək. Başqa ikilidən ya da üçlüdən var. Buranı tapmışıq. 1, 2, 8. Bunu yazmışam. 4, 3, 5, 6 yazıldı. 9, 7 var. Hə, bir də bu üç bucaq var. 10, 9, 7, 8. Son biri qalıbdı. Hə, dostlar, bir də qalıbdı ki, bax bu gördüyünüz üçü birində 6, 7, 10. Bir bax buna. 6, 7 və 10. Hə, bunu da tapdıq 1. 6-sı burada, 7-si də burada. Cəmi 13 dənə. Çətin sualdırmı? Çətindir. Ona görə diqqətli olmaq lazım. İndi keçirəm dostlar digər hissəyə. Və digər hissəmiz nədir? Daha doğrusu deyəsən burada hissənin birinci səhv yazmışam 9, 7, 10. Bu yox dostlar. Bu hissə baxın. 9, 7, 8, 2 və 4 bu hissə. Bunun əvəzinə bunu yazmaq lazım. Bunu yazmıyorum 9, 9, 7, 10 deyirəm bu nədir belə. Sonra 24-cü sual. Çətindirmi? Çətindir. Niyə heç kimin ağlına gəlmir? Sol tərəf vurub 5-ə. Çıxıb 15. Bərabərdir 25. Bunu 5-ə vurmaq deyən kimi o saat dərsdə ağlıma gəldi. Uşaqlar həmişə sorur. Niyə 4-ə vurur? Niyə 3-ə vurur? İndi görürsünüz 5-ə də vurur hətta. Yəni 20-ni vurardım 5-ə, çıxardım 80-i, qalardı elə 20. Sonra gəldik dünyanın ən gözəl sualına. Kakuru. Burada əziz dostlar, verilən misal elədir ki, misalın bir tərəfini bizə verməyibdir. Biz məcbur olub misal tapanda bir balazacana misalın bu hissəsinə baxmalıyıq. Söhbət nədən gedir? Bax, misalda gəlirəm. Başlaya bilərsiniz dostlar, tanıdığınız ədədlərdir. Mənim bununla bağlı kifayət qədər böyük video izahlarım var. Yəqin ki, əksəriyyətiniz baxmışsınız ona. 17 9-dan 8-dir. Bulaşdıran 23 9, 8, 6-dır. Bu 3 2 ilə 1-dir. Bu 3 də 2 ilə 1-dir. Bu U-nu siz verilən misalda həm dəyərli dostlar, misalın gedişatını tapa bilərsiniz. Sizə rahat olsun deyə. Və yaxud da ki, U bəri başdan biz öz dərsliyimizdə keçdiyimiz kakrolarda belə bir şey demişdik. Dedik ki, verilən misallarda əgər, indi sizə o tipini göstərmək istəyirəm ki, yəni xatırlayasınız, ev tapşırıqlarının içərisində, bax bu standart kakrodur. Sətr üzrə verilən ədədlərin cəmi, məsələn, bura 52-dir. Bu həmçinin sütun üzrə verilən ədədlərin cəminə bərabərdir. Burada olmalıdır 52. Yəni, bura məndə onu eləməlidir ki, mən misal tapım başlayayım. Hə, indi qaydaq bayaqki sualı. Bu sual da neyniyəm? Bu sualda da sətirdə məsələn yerləşən ədədlərin cəmi dostlar sütundaşların cəminə bərabər ola bilər. Yəni sütunlarda 17, 13, U və 3. Bunların cəmi bərabərdir bu 15-in, 18-in, 13-ün və 3-ün cəmi. 33-dür. Burada 16-dır. Yəni bu sətirlərin cəmi 49-dursa və 17-dən 13 topla, 23 topladım. Neçə eləyir? 40. 3 də burada 40 üstünə çatışmır bura. 6. Onda bu da eləyir 3, 2 və 1. Tanıdığın ədədlərdən böyüklərlə çalışın dostlar, böyüklərlə kiçiklərin kəsişməsinə baxın ki, misal sizə bir nevi kömək eləyə bilsin. Bəs yaxşı, mən onda misalda nəyə toxunum, neyniyim? Mən dəyərli dostlarım, misalda 3-ü bura yaza bilmərəm. Ya bura 2-dir, ya 1-dir. Ya bu minvalla davam edə bilərəm. Və yaxud da ki, aşağıdakı misalda. 9 ilə 8 məsələsi. Mən götürüb bura 9 yazsam, bura qalır 6. Və yaxud da ki, bura yazsam 8. Bax, misalı yoxlayım. Məsələn, bura götürdüm yazdım 9, bura oldu 8. Onda bura nə qalır? 7. Axı mənim 23-ümün içində 7 yoxdur. Bu? Buna görə nə yazırıq ya? Gətirirəm bura qəşəng tez. Yazıram bu hissəyə. 8, bura olsun 9. Onda bura nə qalır? 6. Bu 8 deyir, bura qoymuram 8 yazsam.
Bunun 8'i bura, 9'u bura, bura qaldı 1. Bu bir deyir ki, dostum, imkan ver mənə bura 1 yazasan. Sənin birin bura, ikin bura. Onda bunun ikisi bura. Bunun üçü də bura. Misal hazırlayın. Sıra topla 9, 9, 18, 21, 22, alt da bu 28. Gəldik çıxdıq neft məsələsinə. Demək, bu sual işləvi 2025-ci ilin yanvar ayında qəbula düşmüşdü. Bax dostlar, konkret olaraq misalda etməli olduğunuz və toxunmalı olduğunuz hissə nədir? Qorxmuruq. Bax, misalda neçə dollardan satmalı olduğum var 60. Dövlət büdcəndə var 51.7. Var da. Yazaq görək nə yaza bilərik. İndi dəyərli dostlar, birincisi buradakı göründüyünüz hissə var. Yaşıl, qırmızı, göy. Bu hissələri bir-bir yazın. Məsələn, 90 dollar yazmayın. Yaşıl hissə deyil. Yəni 90 vur 2-də 1. Üstə gələk. 80 vurulsun 3-də 1. Plus 50 vurulsun 6-da 1. İstər-istəməz dostlar, bəlkə də çoxunuz indi qorxursunuz. Nə ilə bağlı qorxursunuz? Hə, bunları mən nətərə çoxlaşdırım? Heç dostlar, bu ikisini çoxlaşdırıb toplayaq. Prosta 45-dir. Qorxmayın, 80 deyil bu. Bu 3-də 80 deməkdir. Bu neçədir? 6-da 50. Üstə gəlinsin. 6-da 50. Heç bunları da ixtisara aparsanız 6-da 50 ilə. Burada neçə qalır? 3-də 25. Üstünə də 3-də 80 gəlsəniz. Bunların məxrəcləri indi toplayaram. 3-də 105. Bu deyil 35. 45-in üstünə 35 gəlin qorxmayın. 80. Çünki əvvəl biz bunu vuranda həmişə tam şəkildə rəqəm alınırdı. Məsələn, 90 vur 2-də 45. O birisi 27. İndi biraz kəsrlə falan yazıb bir balacacana sizi qorxusa bilər. Amma mən sizin yanınızdan qorxmadım. O zaman davam ediyoruz növbəti hissəyə. Artıq tapdım ki, 80 dollara satmışam. Mən neçə satmalıydım bunu atmışam. Aldığım cavabdan, tapdığım cavabdan aldığım cavabı çıxıram, bölürəm onu. Niyə? Çünki hər 10 dollara görə soruşur. 20 yazsa 20-yə bölər. Yəni mən burada 2 dənə müsbət ədəd aldım. Yəni hər ay 20 dollar qazanmaq sənin 2 dəfə 0,7 milyard dollar qazanmaqdır. 2-ni vururam 0,7 neçə eləyir? 1,4. Bu 1,4-ü də aparıb. Dövlət büdcəm nə qədərdir? 51,7. Onunla toplayıram. 51,7. Üstə gələk. 1,4. O da bərabərdir. 53,1. Onun da təşlik mərtəbəsinin yuvarlaşını deyil 53. İnşallah qarşıdakı bir neçə gün ərzində sizə son keçirilən Dövlət İmtahan Mərkəzinin qəbullara saldığı diaqram tipli test tapşırıqlarının demək olar ki, bir 20-30 dənə test nümunəsini sayacağım. Diaqramlar. Necə təhlil edilir, nə edilir? Qeyd edeyim ki, o zaman sizin üçün daha rahat ola bilər bu testlərə yanaşmaq. Sonra gəlirəm 27-ci testə dostlar. 27-ci test konkret olaraq sizin özünüzün bir nev etməli olduğunuz test tapşırığı. Açığın. Bunun cavabı 3-dən 6-dır. Digər hissələri birləşdirəndə dairə alınır. Amma burada 3-dən 6-nı birləşdirəndə dairə heç bir aidiyyatı yoxdur. Bəs yaxşı müəllim, neyniyək? Keçək növbəti suala. 28. Hə, bu misalda nə var? Deyir, məhsulun 40%. Bir şey mənfəətlə satılırsa, 100-ün üstünə gəlmək deməkdir. Bir şey ziyandan satılırsa, 100-dən çıxmaq deməkdir. Bəs yaxşı, mən nə edim? Demir 140% mənfəət. Deyir 140. 28 manatdırsa. Deyir 60% zərərdir. Tapın görək bunun 60% nə qədər? X. Çarpazlaşdırıb vursaq x bərabərdir 28 vur 60 böl 140. Bərabərdir 12 manat. Yəni 60% zərərində 12 manata satılır. Sonra 29-cu sual tipi var. Mən bunu magistr qəbullarından xatırlayıram. Artıq neçə ildir, bəlkə 2015-dən, 16-cı ildən qəbullarda var. Sadəcə o bizim əsas paylaşımlarımız dövlət orqanlarına hazırlaşanlar üçündür deyə. Mən bu sual bir neçə ildir dövlət qulluğunda görməyi planlayırdım. O da indi qismət gəldi bu vaxta düşdü. Əslində pis bir sual deyil, sadəcə olaraq məsələ nədir? Bu kağız daşıyıcının üzərində olsa eləmək rahat olur. Amma kompüterin olanda normal bir tələbənin edə biləcəyi bir şey deyil. Bununla bağlı indi sizə bir neçə test nümunəsi izah edəcəm əlavə bu videodan başqa.
işləyərək öyrənmək lazımdır. Bu testlərdə dostlar biz bunu başqa hərflərlə kodlaşdırıb tapacağıq. Yəni misalı burada verilənlərə görə deyil, vermədiyi hissələrə görə tapaq. Görək nə demək istəyir. Özündən dostlar, misal harasından baxın gör nədir? Harasından başlamaq istəsə başlaya bilərsən. Necə yəni? Məsələn, bura x dedim. Bura olsun y, burada olsun z. Onda y-in birləşdiyi hər yer y-dir, z-in birləşdiyi hər yer z-dir, x-in də birləşdiyi hər yer x-dir. İndi bura y-dirsə bunlar da y-dir. Buralar z-dir. Onda bura qalıb x. Bunların hamısı x-dir. Y-dən x-in var. Bunların hamısı z-dir. Bura qalır y. Bura y, y, y. Bura qaldı z, z və bu da x. Yəni, ola bilər bayaq sizdən kimsə sual yarana bilər. Niyə birincidən başlayırsan müəllim? Dostlar, bayaq onu görə dedim, ha. Ürəyiniz hardansa başlaya bilərsiniz. Əlavə olaraq davam edirəm. Ya bu 4 dənə ağzı yuxarı olandan başlamalıyım, ya 4 dənə ağzı aşağı. Gəlin o 4 dənə ağzı yuxarı olanları tapaq. 1, 2, 3 və 4. Ağzı yuxarı olanlar hansılardır? X. Çünki niyə? Bu yuxarılara baxıram. Baxın, mənim seçə biləcəyim tərəflər bunlardır. X, Y, Z, Y. Bax, burada 2 dənə 1 var. 2 dənə nə çıxdı burada? Y. Qoy, sən demə Y neçəymiş? 2. Bəs müəllim, elə şey olur. Bəli. Bir hətta ki, baxın, məsələn, sol tərəfdə artıq bizdə nə var? Bunları istəyirəm ki, rahat görəsiniz. Eyni olanlar, yəni fərqli olan, bax, 2 dənə 3 var. Sol tərəfə baxın. Y, Z, X, Z. 2 dənə nə var? Z. Bu Z düşdü. Onda X də avtomatik 1'dir. Hə, amma mən Y2 yazmışam. Y əslində 1'dir, X 2'dir. Mən də götürüb Y1 yazmışam. X 2'dir. Ya bayaqdan da burada uşaqlar yazır ki, şeydir. X dostlar. Demək Y. X'im Y'im 1'dir, X'im 2'dir. Bəs birdən müəllim, bunlardan başlamasam, tutalım da sual yarana bilər. Onlar ağzı aşağı olanlardan başlayayım. Məsələ bilirsiniz dostlar, ağzı aşağı olanlardan başlayanda, bax, nə bunun solunda 2 dənə ünvanı yoxdur. Nə aşağı baxanda 2 dənə ünvanı yoxdur ki, seçə bilim. Nə də sağa baxanda. Başlamağa dəyməzdi. Bir dənə son sualımız qalır. Yenə riyazi bir cədvəldir. Mənə verilənləri yazıram qışı. AB bərabərdir A kubun. A vur C bərabərdir 8. A plus B də bərabərdir 20. Hə, indi tutalım müəllim, bunu yazdıq. Dostlar, bəzi şeylər var ki, verilənlər. Məsəl üçün, alt-alta bölə bilərdiniz. Alt-alta vura bilərdiniz. Və yaxud da ki, məsələn, fikirləşsənə, A ilə A getsin. Nə qalır burada? B bərabərdir A kvadrat. Hə. B-nin qiymətini bilirsən. Sən də fikirləşsənə, A-nın üstünə nəyə kvadratın gəlsən 20 eləyər. Bax, variantla işləyə bilərsən. Bu neçədir? 4-ün üstünə gəl 4-ün kvadratı. Və yaxud da ki, buradan da başlaya bilərsən. Bax. Nəyə vursam 8 eləyir. 4 ilə 2. Biləcək neçədir 2. Misal. Bax, əziz dostlar, misal həll eləmişik. Bu sualları həm də bu gün kursumuzda təşkil ediyimiz sınaqda da sualları əlavə eləmişdim bura. İndi növbəti ekranı belə istər şəkildə çevirirəm. Yazmaq istəyənlər ekranı dayandırıb. Videonu yaza bilər, problem yoxdur. Əlavə olaraq həm siz, həm biz suallarla tanış olduq. Növbəti suallardan biri isə bizim üçün olacaqdır. Hal-hazırda AS-nin qəbul sualları, bayaq dediyim BB və BA-nın qəbul sualları idi. Bununla da bağlı yenə sualları xüsusi olaraq yerləşdir. Bunu artıq tələbələr işləyibdilər. Bu da yeni dərs qruplarının cədvəlidir. Əlavə olaraq kimsə növbəti qruplara yazılmaq istəsə, aşağıda yerləşən əlaqə nömrələrində əlaqə saxlaya bilər. Bizim Instagram səhifəmizdən də bizə yaza bilərsiniz. Digər suallar hamısı da buradadır. Yazmışıq demək olar ki. Bugünkü izaha da qoşulduğunuz üçün hər birinizə minnətdaram. Ümidvaram sınaq hər biriniz üçün
tam şəkildə aydın oldu. Digər fənlərlə bağlı suallardan sizə informatikanın suallarını da burada sizə göstərmək istəyirəm. Yazmaq istəsəniz dostlar özünüz üçün. Videonu saxlayıb maraqlı hamısı qəbul suallarıdır burada. Baxıb yaza bilərsiniz. İnformatika ilə bağlı da. Aha, burasını da göstərək, bu da göstərsin. Çap olunan hissələr. Hər biriniz uğur arzulayıram. İnşallah həm siz, həm biz növbəti imtahanlarda da yenə disiplinli şəkildə, uğurlu şəkildə dərslərimizə davam edərik. Qoşulan hər kəsə təşəkkürümü bildirirəm. Ümidvaram bu video izahlar da sizin üçün faydalı oldu. Növbəti video izahlarda görüşərik.